Müsəlman Birliyi Hərəkatının sədri ilahiyyatçı Talih Bağırzadə, AXÇP sədrinin müavini Fuad Qəhrəmanlı və Nardaran işi üzrə həbs olunmuş daha 16 nəfərin məhkəməsi davam edir. Yanvarın 9-unda keçirilən iclasda vəkil Yalçın İmanov məhkəmə istintaqının təzələnməsi haqda vəsadət qaldırıb. Vəsadətini əsaslandırarkən bildirib ki, prokuror çıxış edib təqsirləndirilən şəxslərə ağır cəzalar istəyərkən məhkəmədə araşdırılmamış sübutlara istinad etdi. Məsələn, 26 noyabr 2015-ci ildə Nardaranda xüsusi əməliyyat keçirilməsi haqda qərara istinad edilib, halbuki həmin qərar heç məhkəmədə tədqiq olunmayıb. Vəkil Yalçın İmanov başda olmaqla vəkillər çox gözəl çıxış elədilər. Bütövlükdə bu qurama cinayət işini daşı-daşı üstə qalmadı, tamamilə ifşa olundu. Xüsusi olaraq vurğulandı ki, keçirilən əməliyyat zamanı anti-insani hərəkətlərə yol verilib, qanunsuz hərəkətlərə yol verilib və bu hərəkətləri eləyiblər, orada əməliyyatı keçirənlər. Bu insanlar günahsız insanlardır. Vəkillər çox daşdan keçən argumentlərlə bu prosesi izah elədilər, gözəl çıxışlar elədilər. İttiham olunan şəxslərin əhval rüyəsi çox yaxşıdır. Onlar özlərini günahsız olduqlarına əmindilər. Qətiyyən ruhdan düşmək söhbəti yoxdur. Proses üçüncü gün davam eləyəcək. Siz də bu həmrəyliyinizə görə sağ olun. Təqsirləndirilən şəxslərin müdafiəçiləri çıxış etdilər, müdafiə nitqi söylədilər və demək, hər bir müdafiəçi müdafiə etdiyi təqsirləndirilən şəxslərə qarşı irəli sürmüş ittihamların heç bir hüquq əsasının olmadığını və məhkəmə araşdırması zamanı həmin ittihamların sübuta yetirilmədiyini bildirdilər və müdafiə etdiyi şəxslərə irəli sürmüş ittihamların təsdiqini tapmadığına və ümumiyyətlə əməllərində cinayət tərkibi olmadığına görə bəraət hökmü çıxarılmasını məhkəmədən xahiş etdilər və həmin müdafiə nitqlərində demək, həm istintaq zamanı toplanmış, həm də məhkəmə araşdırması zamanı araşdırılmış sübutların məcmusuna qiymət verildi və dövlət tamçısının çıxışından fərqli olaraq təqsirləndirilən şəxslərə qarşı irəli sürmüş ittihamların heç birinin təsdiqini tapmadığı bildirildi. Eyni zamanda təqsirləndirilən şəxslərə qarşı ağır və xüsusilə ağır cinayətlərin törədildiyi və onların nəinki təqsirləndirilən zərər çəkmiş şəxs olduğu bildirildi və həm saxlanarkən noyabrın 26-cı 2015-ci tarixdə həm də sonradan baş mütəşəkkil cinayətkarə qarşı mübarizə idarəsinin də saxlanarkən, təcridxanasında saxlanarkən verilən işgəncələrlə bağlı demək mövqelərini bildirdilər və həmin işgəncələrin konvensiyanın, Avropa konvensiyasının 3-cü maddəsinin təminat verilən işgəncələrin və qeyri-insani ləyaqətə alçaldılan rəftarın pozulması hüququnun tanınması kimi məhkəmədən xahiş etdilər.